Göstərir radio. O ilk şəkilini 14 yaşında çəkdi. İndi isə fotojurnalist karyerasının ən pik həddindədir. Çalışacağım ki, 20 dəqiqə ərzində onu tam fərqli tərəfdən sizə tanıdım. Qonağım Azərbaycan əsilli, dünya şöhrətli fotoqraf Rıza Diqqətidir. Xoş gəlmişsiniz. Sağ olasın, çox sağ olun. Rıza bəy, sizi tanımayan yoxdur. Hamının tanıdığı Rıza bəy olmaq üçün, Rıza Diqqəti olmaq üçün hansı yollardan keçdiniz? Nələri itirdiniz? Nələri qazandınız? Mən əslində demək olar ki, bir yolcu həmişə onu getmişəm. O da insana aşiq olmaqdır. Yəni insanları ürəkdən sevməkdir. Və insanların ki, səsləri dünyaya çatmır, məzlum olan insanları, onların həmişə istəmişəm ki, onların səslərini dünyaya çatdıram. Bu yolu mən həmişə elə birinci gündən də 14 yaşından da ki başlamışam. Bu yolla mən getmişəm. Bu yolu da gedənlər bilirsiniz də tarixdə də adam bilir, indi də görürük. Təzyiq çox olar bu cür adamlara, haqq deyən sözlərə. Amma heç vaxt bu təzyiqlər məni qabağımı ala bilməyibdi. Biz məsəl üçün baxırıq da dünya şöhrətli fotoqraflara, elə bir janrı seçirlər ki, oradan belə deyək də yüklənmirlər də, dərdsər sahibi olmurlar, əksinə zövq alırlar gözəlliklərin içində. Siz gözəlliklərə necə nail olursunuz? Siz gedirsiniz əzab əziyyət olan yerə, ağrılı fotolar olan yerə, sonra oradan yaranan gözəlliyi görürsünüz. Təbii ki, bu tamam başqa bir hissdir. Amma niyə bu yükün altına girirsiniz? Elə olmazdı ki, əvvəldən belə gözəl xanımları çəkərdiniz jurnalların üz qabığında. Bu siz deyən sözü mənə çox Fransa jurnalları, başqa jurnalları təklif ediblər ki, əlbəttə olacaq. Və belə ki, sizin sənəti yüksək səviyyədədir, dünyanın neçə dənə böyük fotoqraflarda biz sayırıq, buraxın bu çölləri, müharibələri, dağları. Minaları, belə hamısı. Gəlin, oturun Parisdə. Nə qədər istəyirsiniz, siz biz sizə verək. Oturun burada elə bu, siz deyən kimin fashion çəkin. Hansı ailədə doğulmuşsunuz? Kim olub valideynləriniz? Harada doğulmuşsunuz? Əslində, mən Təbrizdə də olmuşam, Təbrizdə. 1952-də, cülay 26-sində. Validəmlərin əslində onlar Ərdəbildəndirlər. Fotoqraf olan olub heç? Yox, o zaxda heç fotoqraf, belə biz et yoxudur, yəni heç yoxudur. Validəm Ərdəbildən əslindən olubdur. Ata tərəfindən də bizim kökümüz Şeyx Səfiyyəddin kökündəndir. Ana tərəfimizdən də olubdur, incəsənət alamlar olmuşdur. Var da, incəsənət. Miniatur, belə biz ətlər olmuşdu, rəssam minə, ona deyərdi, neçə babalardan əvvəl belə biz ət olmuşdu, amma biz tanımırıq. Rıza bəy, xanımınızla necə tanış olmuşsunuz, harada tanış olmuşsunuz? Parisdə, xanım fransızdır. Şəkilini çəkdi, sonra tanış oldu. Yox. Yoxsa bir belə şəkil kimi baxdı zaman? Başqa biz ət oldu, o öğrenci idi, tələbə idi. Literatur Sormunda, ədəbiyyat Sormunda. İstər keçirdirdi bir dənə foto jurnalında. O foto jurnalın jurnalisti məndən bir interviyu almışdı və üç dənə başqa Fransanın böyük fotoqrafi ilə, yəni üç nəfəri dox. Biri mən edim, ikisi də ayrısı. Bunlardan hamımızdan müsahibə almışdı, belə interviyu. Vermişdi buna ki, bu yazsın, öyrənci kimi. Bu gedib o jurnalistə demişdi ki, bu kimdir bu, mən tanımıram, amma bu sözlər ki, bu deyiri, mən heç kəsdən eşitməmişəm. Deməli, xanımınız sizin fikirlərinizə aşıq olub, da birinci, belə çıxır. Amma mən bilmirdim bunu. Neçə gündən sonra bir dənə sərgidə idim. O, çox da adam vardı sərgidə, həm açılışıqda. O jurnalisti gördüm oradadır.
Bir o bakanda gördüm bunun yanında bir böyle hemen kız ki ben 40 ildir axtarırdı. Ay, necə də romantik. Onda gec evlənmişsiniz de? Ben 40 yaşındayım. Hem de 40 il evvel dediniz ona göre. Övladlarınız var? Vardı, iki dənədir. Biri oğlum da 27 yaşında, bir kızım da Canan 23 yaşındadır. Oğlunuzun adı nədir? Azad, Del Azad. Hansı məşhurla görüş sizin yaddaşınıza qalıb? Məşhur dediyim, təbii ki, bura dünya liderləri də aiddir. Misal üçün, nə bilim, yəni sizin üçün məşhur kimdir? Yəni kimlərlə görüşmüsünüz, harada görüşmüsünüz? Belə də yadda qalanları bölüşərdiniz. O qədər mən görüşmüşəm bunlarla ki, yəni bütün prezidentlərlə, baş vəzirlərlə, sonra böyük aktordur, aktoristi, birini at çeksem o hamı diyecek onu niye demedin bunu demedin ama fotolarımda ama fotolarıma baksanız görürsünüz de hamısını. Yo tabii ki bilirim ama soruşurdum ki yani en yatta kalan da belə xatı. Musiqi dinləməyi xoşlayırsınız? Çok çok aslında. Hansı haranın musiqisini? Siz çok yer gəzmişsiniz. Musiqi bilmirəm belki mənə bu cürdür ama insanlara başka bir irtibatları vardı musiqi. Çünkü musiqi ana diliyle adamın ürəyinə girir. Adı ana diliyle belə adama yaddaşını geçir. Ve ona göre mesela bu neçə aydır da burada bu ikinci müharibədən ki mən Qarabağlıyam indi o sürücülər ya yardımcılar ki məndən vardılar, onlar heyran idilər ki mən demək olar ki, 6 ay neçədir, 7 ay oldu. Hər gün başlayırdım bu anadır, arzularım varım hər zaman Qarabağ. Bunu oxuyun. Çox müğənnilər ifa edib, kimin ifasını da dinləyirsiniz? Bir xanım vardı. Xanəndələrimizdən Aygün Bayramova. Aygün Bayramova. Onu bir dənə oxumuşdu. Ondan çox xoş idim mən. Hansı ölkədə olmaq istəyirsiniz, amma hələ olmamısınız? Düzdür, çox ölkələri gəzmişsiniz. Mən indi deyə bilmərəm, sizə sadalayaq. Amma hansında olmaq istəyirsiniz, amma hələ olmamısınız? Mən 115-dən çox ölkədə olmuşam. Eləsi də olubdu, 20, 30, 50 dəfə olmuşam, yəni hesab eləyəndə. Amma ayda, ildə 9 ay mən səfərdəyəm. Bu məmləkətdən o məmləkətə, yəni 3 ay evdəyəm mən həmişə. Yəni bu arda ev istirahətidir, yoxsa arası? Yox, yox, arada bir gün, hesab eləyəndə bir ildə, bir dəfə bir gün oluram, bir dəfə 3 gün, bir dəfə 5 gün. Bunlar hamısını yığanda 3 aydan da az olur evdə olmağım. Yaradıcı insanlar biraz fərqli olur. Bir də görürsünüz, misal üçün 50 yaşı var, deyir təzədən aşıq olmaq istəyirəm. Yox, təzədən yox, hər gün gələ adama aşıq ola. Qadına? Yox, fəqət qadın deyil, insaniyyətdir, demək olar. Qadına bir dənə vardı, mənə bəsdir, münaqələ. Necə qəlbinizi qazanıb? Bəs belə bir xanım görmüşsünüz, misal üçün? Demişsiniz ki, kəş ki bu mənim obyektivimdə olardı da, yəni bunun çəkərdim şəkillərini. O fərq edir, obyektiv fərq edir. Hansı məşhur qadının şəkilini çəkmək istəyərsiniz? Valla, onlara çox mən... Baxmırsın? Yox. Necə arvad oğurma deyil, əyəlisi? Ya, ona görə də o. İtfaqan, o qədər o mənə azadlıq veribdir. Yəni, heç vaxt bir dəfə, bilirsiniz... Elə vəxtlər olub, nə məndən soruşar, kiminə nədir, fotolarıma baxar, bu kimdir, niyə belə sözləyir? Ay kişi, bilin 9 ayı orada buradasan, buna söz çatdırmaq olar soruşar, haradadır. Durdan İzabət, bir söz deyəcəm. Bir də, misal üçün, bu 9 ayın içərisində belə olmur, misal üçün, ailədə bir vacib bir gün var, siz orada olmalısınız. Misal üçün, xanımdır da, səhər işində, gücündə, uşaqları ilə qayğısında, amma axşam bir çiyin yoldaşı istəyir də, yəni həyat yoldaşı istəyir, özü sizin kimi həyat yoldaşı da, dərindən adamın başa düşən. Yəni, bir baxır ki, yastıq boş, nə bilim, divan boş, kreslo boş, rəza yoxdur, haradadır, bilmirik.
Çətin olmur yəni, ya, ya, bir dərdləşir ki, ayrıca bir arada yani. İmkan olsa evə də gəldi, bir dərdləşəkdir. Birinci odur ki, imkanı olanla biz hər gün təmasımız vardı o vaxtdakı imkan. O telefon olmaqdan əvvəl faks vardı, faks bir-birimizə yazardıq. İndi telefonlandı, WhatsApp-ın adı. Təbii ki, video falan. Hə, amma bu sözü bir nəfər bundan soruşmuşdu, demişdi, axı necə olar siz belə Rizanı belə qoysuz, geçsin. Həlbəttu. O sözü belə idi ki, dedi, bilirsiniz, mən o vaxt ki, bu adama aşıq oldum, bu cürüdür. Elə yenə də elə qəbul eləyirəm də. İndi istəyəm bunu bağlayam, evdə saxlayam özümə. Təbii ki. Bu başqa adam olacaqdı. Başqa adam olsa, bəlkə mən söymədim, aşıq olmadım da. Rıza bəy, bax, sizin kimi insanla dost olmağı istəyən çox olar da, yəni siz də maşallah belə mehriban insansız, içdən insansız da, yəni dostluğu bacararsınız. Amma dost da dediyim kimi də necə olur? Məsəl üçün, gərək həmdəm olasan, gərək hər zənginə qaçasan, amma siz də yığdın, Əfqanistandayam mən, telefonla denən dərdini. Yəni necə dostunuz var, yaxın bir dostunuz, belə hər şeyinizi bölüşdüyünüz, darıxdığınız? Siz deyən kimin hər gün ki, hər yerdə varam, o insanlar mənim dostumdular. Yəni, dünya o cür mən sizin yaşayıram. Dostunuzdur. O da oradan deyirəm. Yəni, bilirəm ki, indi hər nə olsa, bütün o adamlar orada mənə yardım eləyəcəklər, kömək, dəstək eləyəcəklər. Amma vardır, uşaqlıqdan, indi də yaxınlıqdan elə, o cür dost ki, siz hesab edirsiniz ki, həmişə ola. Təbiidir, hamı da vardır. Bir nəfər, iki nəfər, üç nəfər, belə bir zat var. Amma deyirəm, mən o qədər o günlər, hər yerə də varam, özümü, ürəyimi açıq görsədirəm ki, hər kəs elə mənim ətrafımdadır, elə bir ki, mənim dostumdur. Ən təhlükəli yadda qalan, belə deyim də, an hansı olub, belə şəkil çəkdiyiniz an, hətta deyim ki, bəlkə biraz qorxu da düşüb içinizə, belə də. Qorxunu qorxutmuşam. Qaçıb gedim. Amma elə, bəlkə doğrudan bu vaxtlarda yüzdən çox olubdu ki, mən elə o halda olmuşam ki, gözlərimi yummuşam, dedim, Rıza qurtardı da vaxtı. Orada patlayıbdı, biri qışqırır, biri olur, güllə səsi gəlirdi. Sonra baxıram ağzım, görürəm, yox, saxsam. Bu, məsələn, bu, mən, görürsünüz, mənim bu əlimdə burada yara vardı burada. Hə, var, kesik. Bu xurdatdı, bombadır. İran-Iraq müharibəsində qaçmışam, tərləmişəm bətə. Oturmuşam ki, tərimi siləm, belə bu cür, təri bu cür silmişəm. Eyni vaxtda ki, tərimi silirəm, partlayıbdır. Ovcunuza. Ovcuma ayıbdır. Amma demək ki, başınızdan da ala bilərdiniz, alnınızdan, gözünüzdən. Rıza bəy, hansı şəkili çəkmişsiniz və o sizin dünyaya baxışınızı dəyişib və ya hansısa bir məsələyə baxışınızı dəyişib? Bax, çəkmişsiniz o şəkili, şəkilə baxanda hansısa bir məsələyə bütün baxış dəyişib sizdə? O şəkil birinci uşağım olanda anadan onun şəkili. Elə ona görə bəs yaralana, yaralana, buradan ora gedirsiniz, oradan bura gedirsiniz. Necə dəyişib o sizin baxışınızı? Axı, adam ata olan da başqa, dünyanı başqa görür. Bəs gedirsiniz, axı, ölümlə də üz-üzə dayanırsınız. Axı, onlar bilirlər də, uşaqlıqdan da elə hamısı biliblər ki, mən beləyəm də. Hə, baxdınız şəkilə, uşağınıza şəkilə çəkdiniz. Elə şəkil çəkdim, hə, daha birinci elətdə anadan olanda gətdilər mənə, o dünyamı dəyişdi. İndi mən sizə bir sizinə arzu edirəm. Nəvə yox, nəvələrinizin şəkillərini çəkəsiz. Bəlkə onda biraz ehtiyatlı olarsınız, Rıza bəy. Təbiəti sevirsiniz, canlıları sevirsiniz. Heyvan saxlayırsınız, yəni. Harada saxlayırsınız, bütün günü yanınızda. Evdə saxlayırlar. Kim sığallayır onu, kim qulluq eləyir onu. O balaca uşaqlar olur, alır gətirir. Mən bunu istəyirəm, sonra da evdə hamı baxır ona. Bu da elə deyir ki, mənimdir. Ya, evdə vardı, üç dənə pişiyimiz vardı. Vay, nə yaxşı. Adları nədir? Rumi, Şəms, Siyah. Üç dənə. Sevirsiniz, hə, canlıları. Hə. Çox, mən elə vəxtlər olubdur. Çox atla mən səfər eləmişəm Əfqanistanda. Mən bütün o dağların zadının çoxunu elə atla getmişəm. Atı da çox sevirəm.
Zabe, çektiğiniz şekiller National Geographic'da, GEO'da, Time jurnallarında falan yayımlanıbdı. İstediğiniz şekilinizi görmek istediğiniz daha ne var? Hansı yer var? Televizyon mu deyim, jurnal mı deyim? İndiyə kimi 460 dana dünyanın şəhərlərində sərgim olubdur. Yəni sayından keçir. Sonra bir dəfə də Paris 3 il bundan əvvələ kimi Bakıda mənim sərgim olmamışdı. Mən də həmişə ürəyim istəyərdim ki Bakıda sərgim olsun. 3 il bundan əvvəl idi. Bir dəfə bir böyük tədbir vardı, UNESCO-nun tədbiri, mən də vardım, Mehriban xanım gəlmişdi orada, bəli, çıxış eləməğa, görüşdük. Belə həmişə söhbət elərik, Reza nə istəyirsən, nə vardı? Güldüm, dedim, Mehriban xanım, mən dünyanın hər yerində sərgim olubdur, Bakıda olmayıbdır, mən istərdim bir dənə Bakıda sərgim olsun. Həmən zaman dedi, Heydi Əliyev fonda, orada mənim sərgim oldu. İndi də var. Heydi Əliyev mərkəzində, parkındadır, içərisində də dəyil. İndi 3 ildir də, 100 dənə fotolarımdır. 40-ı Azərbaycandandır, Qarabağdır, belə bütün Azərbaycandır. 60-ı da bütün dünyadan, hərəsi bir dənə ölkədəndir. Bir də bir sual verim də. Öz aramızda. Heç kim bilməyəcək. Baxıram, arada görürəm ki, dünya şöhrətli filan jurnalistin büdcəsi bu qədərdir, nə bilim, neçə milyondur. Nə qədər büdcə var, yəni sizdə? Bilirəm, xeyrxaxsız, bilirəm. Misal üçün, deyirsiniz ki, fond yaratmışam Əfqanistanda. Sonra Əfqan qadınının səsi radiosunu ilk dəfə siz təsis eləmişsiniz. Kollektivi qadınlardan, xanımlardan ibarət olan filan. Yəni, sür olaraq da saxlaya bilərsiniz, amma mən misal üçün çox, əslində çox istəyərdim ki, yəni niyə də yox, niyə də sizin bir büdcəniz olmamalıdır ki, biz onu fəxirlə deyək ki, misal üçün bizim Azərbaycan əsilli, dünya şöhrətli fotoqrafımızın bu qədər büdcəsi var. Mən onda... İstəmirəm, bir dənə, yox. Doğrudan ki, nə də xoşbaxtlığım olubdur ki, həyat yoldaşım bu məsələyə heç nə demək olar. Ki, nə mənə vardı, nə inirq eləmir oxudu, o heç baxmaz. İkimizin də elə 30 ilini bir yaşayırıq, bir dənə bizim öz aramızda şəxsi müqabilə vardı. Yox, yox, onu deyirəm, onu deyirəm. Ki, biz fəqət nə qədər də pul çıxsa, o ki lazımdır, bir dənə evimiz vardı, yəni rentimiz yoxdur verməyə, nə uşaqlarımızın fəqət. Məktəbinə, azadına, yaxşı səviyyədə nə lazımdır onu saxlayacaq. Özümüzün yemağımız, işmağımız belə nə mənə onu da saxlayacaq. Qalanı bir euro da nə bizim investiment eləyirik, nə bankda nə demək olarlar. Yəni, bu açıq bizətdir. Hətta bankda da, məsələn, baxsız, mənim ki, bəlkə 1000 eurodan çox olmaya, məsələn. Nə mənə oldu, hamısının bu xeyrxah keçirdirik. Bu olmasa... Bunu demək lazımdır da, əslində çox yaxşı xəbərdir bu. Yəni, çox xeyir işlərə xərcləyirsiniz, fondlara. İnanmır mənə, çox adamlar vardır ki, mən bilirəm də, o qədər invest edirlər, burada bunu al, orada onu al, orada elə, ya bankda, bursda qoyublar. Mən heç vaxt bu işlərə qatışmamışım. Fotoaparatın mənəvi qiyməti nə dəyər ona? Bir də çəkimi çəkin də, bu fotoaparata toxunun. Bu da haralar. Mən məsələn, biz ətdə, bilmiyəm. Götürsəm, acımız gəlmə. Buyuruz. Onun üçün də ağırdı. Bu əli altına qoyun, beləsi. Ay, sağ olun. Ayəndə yaxşı oldu. Çəkə bilərsiniz. Deyirəm ki, Rıza bəy bütün hər yerin hamının şəkilini çəkir. Mən də Rıza bəyin şəkilini çəkirəm. Çəkin bilirəm. Dünyanın xoşbəxti mənəm dünyada. Mən də sizi çəkin. Çəkin, hə. Siz mənim əsləm. Rıza bəy, bu şəkili İnstagram səhifənizdə, YouTube-da, Facebook-da hər yerdə qoyun, bu tarixi bir şəkil. Siz məni çəkərsiniz? Çəkərim. Rıza bəy, bu bir siz nə deməkdir? Mənim indi dəyərim artdı. Bir az o tərəfə, belə baxın. Bu cür, hala, yaxşı. Çox sağ olun. Çox iftihar veririz mənə ki, mən eləyə bildim sizin. Çox sağ olun. Zəbər, çox təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olasınız, çox yaxşı. Çox xoş oldu, çox sevindim. Qeyd edim ki, qonağım Azərbaycan əsilli, dünya şöhrətli, gözəl insan
qəlbi, ruhu Azərbaycanla döyünən, Qarabağla döyünən Rıza Diqqəti idi. Salamat qalın.